Saygıdeğer, değerli izleyicilerimiz, bugün şehidimizin anasının evine geldi. Şehidimiz ile röportajımız oldu. Bir değerli bir soydaşımız vardı. Ve özellikle birinci Qarabağda tibb bacısı olan Rada, Rada Abbas. Rada Abbas'ın bugün doğum günüdür. Özellikle bakın Erdem'e. Rada Abbas'ın doğum günü bir şehit anasının evinde kutlamak bizim için bir şereftir, bir şandır. Yani bu bir değerdir. Çok sağ olsun, var olsun Gülperi bacımız. Ve özellikle de ki birinci Qarabağ Savaşı'nın döyüşçülerindendir. Bugün biz haradayız? Bugün biz şəhidimiz Zaur bəyin evindəyik. Allah şəhidimizin ruhunu şad eləsin. Sevil xanımın yanındayıq. Bugün çox özəlliklə Sevil xanım təkid etdi ki, Qarabağ qazisi Radə xanımın 60 yaşı tamam olur. Onun evində qeyd edək. Nədən bugün Radə xanımın öz evində doğum gününü kutlamadıq bir şəhidimizin anasının evində? Çünki bizim şəhidimizin anası özü belə istədi. Həm də ki, şəhidimizin ruhuna ehtiram olaraq biz bugün buradayıq və istədik ki, belə olsun. Özelliklə də ki, Rada Abbasında böyük bir əməyi vardır. Bəli, buna görə ki, Qarabağ qazisidir. Bir atasözü vardı, deyirlər ki, zərgədirin zərgər bilər. Doğrudur, aslanın erkek dişisi olmaz. Buna görə ki, birinci Qarabağ savaşında böyük əməyi olan döyüşçümüz, tibb bacımız. İndi birazdan sonra Rada Abbasın doğum gününü kutlayacağıq. Işıqları yandırın. İyi ki doldun aşkım, İyi ki doldun Radam, yaşlı doldun Radam. Ne yaşlı ki varsa alkışlar gelsin, alkışlar gelsin. Ha. İşin olmaz. Qoy kəsmədən öncə, Rada, bugün sənin doğum günündür. Doğum günün kutlu olsun və özəlliklə bir şəhid anasının evində sənin doğum günün kutladı. Buna görə ki, sizin üzərinizdə bir dəyər vardır. Buna görə birinci Qarabağ savaşının tibb bacısı olaraq, birinci Qarabağ savaşının döyüşçüsü. Buna görə ki, çox ərdəm göstərdiniz, bizi qıymadınız. Bugün buraya toplaşdıq. Yəni, əslində sabah-sabah biz evimizdən çıxanda müxtəlif görüşlər və şəhid ailələri ilə görüşlər üçün çıxmışdıq. Və mən də sözün həqiqi mənasında heç vaxt ad günü, doğum günü keçirməklə bağlı heç vaxt bir istəyim olmuyor. Sizin dostlarınız və yaxınlarınız. Buna görə ki, bunu artırmalıyam ki, Rada Abbas o qədər bu aylarda, günlərdə şəhidlərimizin anım günüsünə, ondan sonra doğum gününə katılmaqdadır ki, bugün hər kəs öz evində olur. Buna görə ki, bugün bizi şəhidimizin, şəhid Zaur, deyə bilirəm, taxmadı ilə Alparslan Soytürk bir şəhidimiz, yəni minlərcə şəhidimizin evinə baş vuran və itkinlərimizin üzərində, tibb bacıların və qazilərin üzərində böyük əməyi olan və böyük payı olan Rada Abbasın doğum günüdür. Biz də buraya toplaşdıq. Sizin doğum gününüzü kutlayaq. Çox sağ olsun, Gülpəri bacını da var olsun. Böyük dəyərimizdir və özəlliklə də sizdən söz almaq istərim. Çox sağ olun ki, bu günləri mənim evimi seçdiniz, gəldiniz. İradə xanıma da uzun ömür, can sağlığı arzulayıram. Bugünkü gündə sizi
ilə tanış elədiyinə görə də ona çox təşəkkür eləyirəm. Necə deyim? Hər şeyə görə çox sağ olun. Var olun, Allah, sağ olun. Allah sizdən eşitmək istəyirəm. Radə xanım, sizi ürəkdən təbrik eləyirəm. Təşəkkür eləyirəm ki, hər zaman məni də yanınızda, məni də qatdınız öz dəstənizə. Təşəkkür eləyirəm və 60 yox ey, inşallah 100 yaşınızı belə təmtəraqla gözəl qeyd eləyək, inşallah. Çox sağlam canla. Hər kəsə təşəkkür eləyirəm. Biz artıq Firəngiz xanımdı, Gülpəri xanımdı, Sevil xanımdı, uzun zamanlardır bir yerdəyik. Və bugün də sizə deyirəm ki, bu da mənim bir doğum günü istəyimdir. Çox istəyirəm ki, siz də həmişə bizim İnşallah. Qrupda, bizim ekipdə olasınız. Və İnşallah. Bəlkə də həyatım boyu yadımdan çıxmayacaq bir doğum günü olacaq. Bəli. Ona görə ki, Zaurun şəhidlik zirvəsində paklanmış ruhu buradadır. Onun bəli, onun onu da dilə gətirsəniz yararlı. Onun ruhu buradadır. Bəli. Onun ruhu buradadır. Bəli. Bizim yanımızdadır. Zaur oğlum. Ruhun şad olsun. Mənim balam. Bilmirəm. Ürəyimdə o qədər sənə deyəcək sözüm var ki, keşkə onları deyə biləydim. Yəni biz Zaur haqqında ölmüş kimi danışmırıq. Sanki o bizimlədir. Mən elə hiss edirəm. Onun şəklində baxdıqca elə bilirəm ki, Radə xanımı təbrik eləyənlərdən biri də Zaurdur. Ruhun şad olsun. Şəhidim. Təşəkkür edirəm. Çox təşəkkür edirəm ki, bugün sən şərait yaratdın. Bəli. Mənim doğum günüm ağlıma gəlməyən yerdə, ağlıma gəlməyən gözəllikdə qeyd olundu, qarşılandı. Çox Bəli. Sağ olun dostlar. Firəngiz, siz də demək istərsiniz mikrofonu, çünki için... dostundur. Çox sağ olsunlar. Rada xanım haqqında İlyas bəy, mən nə qədər danışsam, mənim öz içimdəki bir sevgini vəsf eləyə bilmərəm. Ona görə ki, mən Rada xanımdan vətəni sevməyi öyrənmişəm. Mən Rada xanımdan övladından öncə vətən keşiyində duran övladları sevməyi öyrənmişəm. Mən Rada xanımdan böyüklüyü, ədəbi, ərkanı, şəhidi, şəhidin valideyninə olan hörməti, bir çox dəyərləri öyrənmişəm. Və mən sevinirəm ki, bizim heç bir qan bağımız olmasa da belə, hər kəs bizi ana bala hesab edir. Və mənim də, mənim övladlarımın da hər birimizin ən əzizi, ən dəyərlisidir. Rada xanım və həmçin birinci Qarabağda xidmət eləyən xanımlarımız, bəylərimiz və bütünlükdə hər birimiz şəhid anaları qarşısında baş əyirik. Bizi bir yerə toplayan, bizi bir yerdə insan eləyən, insanlığa gedən bir yol var. O yolda bizi bir eləyən o şəhidlərdir. O şəhidlərin anasına var olsun deyirəm. Mən hər dəfə deyirəm, mən şəhidlərə rəhmət deməyə bacarmıram. Ona görə ki, mən bilirəm ki, Allah Subhanahu Taala'nın 99 əsma-i hüsnasının biri əl şəhiddir. Əl şəhid, yəni şəhid sözüdür ki, haqqa şahidlik edər. Onların yeri Rəbbimizin yanında ən gözəl yerdir. Bugün Zaurun cismi bizim yanımızda yoxdur. Amma səmada, göylərdə, bütünlükdə Zaurun simasında bütün şəhidlərimiz bizimlədir. Hamımızın övladıdır. Bugün Zaur tək Sevil ananın oğlu yox. Mənim və bütün qadınların. Hamımızın övladıdır. Yaşından asılı olmayaraq hər birimizin övladıdır. Və mən arzulayardım ki, bütün qadınlarda bir adətə çevrilsin. Hər biri öz doğum günü, övladın doğum günü bir şəhid anasının yanında olsun. Çok o şəhid ana, yəni bu gün mənə o baxımdan çox gəlir. Rada xanımı da təbrik eləyirəm. Və Allah ona sağ can versin. Amin. Birinci o bir balasının doya-doya xeyrini görsün. İkincisi də Allah ona sağ can versin ki, vətəni sevməyi innən beləki gənclərimizə də göstərsin, öyrətsin. Vətən sevmək müəllimi, öyrətməni olmaq başqa bir şeydir. Onun təhsili yoxdur. O ürəkdən, vicdandan gəlir. Allah can sağlığı versin. 30 illik arkadaşım. Təbrik eləyirəm. Ha, yox, 30. 60 yaşın mübarək olsun. Yəni gördüyünüz təkin Rada Abbas ilə Gülpəri 30 ildir komutanımız. Bunu deyə bilərəm ki, bunlar birinci Qarabağ savaşında dost olmuşdular. Dəyərli soydaşlarımız, dəyərli izləyicilərimiz, baxın, biraz bundan öncə şəhid
Zaur Alparslan Soy Türk'ün anasının evine geldik. Sevil bacıyla bir raportajımız, söyleşimiz oldu. Bunu bilmeliyi. Doğum günlərində, şəhidlərimizin anım günündə, onların il dönümündə heç bir zaman şəhid ailələrini yalnız buraxmayacağıq. Və doğum gününüzdə gəlin, şəhid ailələrinin evində bir böyle bir gələnək, bir görənəyə çevirək. Böyle bir ərdəm göstərək. Buna görə ki, biraz bundan öncə də anlattıq. Ha, bunu bir örnək olaraq biz görüntülədik və sərgilədik. Bunu gündəmə gətirdik. Buna görə biraz bundan öncə də bütün söyləşlərimdə də demişəm, şəhidlərimizin qızıl qanlarıdır ki, bunlar yenidən Azərbaycan yazdı. Buna görə ki, biz hər baxımından bu şəhid ailələrinə borcluyuz. Sevgimizi də, saygımızı da, gözəl günlərimizi də, yaxşı günlərimizi də şəhid ailələrlə, analarla, onların yaxınlarla paylaşmaq bu bizim bir borcumuzdur. Ərdəm göstərməliyik. Buna görə ki, onlar qızıl qanlarıyla bu Azərbaycanı ayağı üstə tutdular. Buyurun. Açıqlama verək ki, bugünkü gün üçün Radə xanımın heç bir xəbəri yox idi. Doğru. Yəni gün boyu hər birimiz bilirik ki, biz sənətkarımızla görüşdük, iki şəhid evində olduq və bu birlik üçün hər birimiz, burada bütün zəhməti keçən Sevil xanımın övladları, qohum əqrabaları və bizim bu gənclər, bu övladlarımız bizə dəstək oldular. Bu gözəl etmənliyi kim ölçdü, kim biçdi? Onu hamımız bir yerdə. Gülpəri, Sevda, xanım, siz, xanım. Mən, Sevil xanım və biz qapıdan çıxanda uşaqlarla bir yerdə bizə dedi ki, gedin, gəlin, biz sizi gözləyirik. Bəli. Və yolda içisiniz daxil biz planladıq. Uşaqlar da sağ olsun bizə kömək elədi. Allah can sağlığı versin. Yəni sirrimizi paylamadıq. Bir də deməli biz sizi saxlaya bilərikmiş. Doğrudur. Bir də özəllik də qardaş Türkiyədən bir öyrəncimiz vardı. Onu deməzdim. Bu gün şəhid biz Azərbaycanlı şəhid Zaur olaraq... Doğrudur. Müsafirə böyük dəyər veririk. Hələ ki ya, o bizim müsafirimiz deyil, o bizim soydaşımızdır. Hələ ki bizdə soydaşımızdır. Ənənə var. Tələbəyə, öyrənciyə böyük önəm verərik. Artıq o bizim müsafirimiz yox, öz övladlarımızdan biri. Onun öz evi deyil. Yəni Azərbaycan bir türkü. Bütün şəhid evi, şəhid evi hər kəsin evidir. Tamam. Şəhid evi millətindən asılı olan hər kəsin. Sizdən eşitmək istəyirik. Bayıq qoymayın bir söz deyin. Mənim bugünkü 60 illik yubileyimi Türkiyə, Cənub Azərbaycan, bəli, Şimal Azərbaycan bir yerdə keçiririk. Bunun demək ki, bütün Türk dünyası buradadır. Buradadır, bəli. Nümayəndə olaraq. Sizdən eşitmək istəyirik. Bir şəhid anasına nərdən nərəyə belə tanıdınız, bugün bu evə gəldiniz. Belə çox da şəhidimizin üzərində belə şəhid bir anası ilə bu qədər ərdəm göstərdiniz. Bunlara bir paylaşımlarınız da oldu. Biraz bundan öncə Sevil xanımdan da duydunuz. Sizdən də duymaq gözəldir. Buyuruz. Biz Erzurum'da tanıştık Sevil anne ile. Bizim mezuniyetimize gelmişti Erzurum'dayken. Doğru. Ondan önce de Perviz arkadaşım vasıtasıyla tanıştık. Evet. Ona bir oğlunun işte şehit olduğunda ona bir anma veya da onu hani mutlu etme amacıyla bir kısa video çekip gönderdik. O da çok mutlu olmuştu bundan ve bizim Erzurum'daki mezuniyet törenimize gelmişti. Oradan tanışmıştık. Özellikle de Sevil ablanın bir doğum gününde bir paylaşımınız olmuştu. Evet, onun evet. Da üzerine bir değiner misin? Yani benim haberim yoktu bundan. Perviz arkadaşım dedi böyle böyle bir konu var dedi. Doğru. Sevil annenin doğum günü. Ona bir sürpriz yapalım ufak bir. Ben de nasıl bir şey yapabiliriz dedim. O da işte hani bir video çekelim, kısa bir video. Onu gönderelim dedi. Diğer arkadaşlarımıza da kendi aramızda böyle şey yaptık, organize olduk, bir araya geldik ve hepimiz farklı farklı şehirlerden böyle kısa videolar çekip toplu bir şekilde gönderdik. O da izleyince kendisi de bu da ifade etti, çok mutlu olmuş. Ben Türkiye'den geldim buraya ama burada yabancılık çekmedim. Hani ilk defa bir yurt dışına çıktım. Burası Türkiye sizin dışında. Kendi ülkenizdir. Biz bir millet, iki devletiz. Buna göre ki dilimiz bir, kültürümüz bir.
varlığımız bir keçmiş. Aynen. Ya buradaki sadece hani buradaki insanlarla değil, şehirlerde, rayonlarda veya burada staj yapıyorum, Türkiye'den geldim. Burada çalıştığım iş yerinde olsun, dışarıdaki insanlarla olsun. İletişimimde hani nereden geldin diye sorduklarında Türkiye'den deyince hani böyle bir şey oluyor. Sanki onların komşusuymuşum, akrabasıymışım gibi direkt şey yapıyorlar. Hani seni, sana samimi davranıyorlar. Sizdeki yani nasıl diyeyim, bağırlarına basıyorlar. Bu onların çok hoşuna gidiyor. Buna da görgü tanığı oldunuz. Bütün şehit ailelerin evine de gittiğinizde buna da görgü tanığı oldunuz. Türkiye'yle de Azerbaycan bayrağını yan yana şehit ailelerin evinde de gördünüz. Evet. Bunun üzerine ne demek istersin? Ya ilk geldiğimde dikkatimi çekmişti. Şimdi tamam, Azerbaycan ayrı bir cumhuriyet, Türkiye ayrı bir cumhuriyet. Bizim ülkemizde de Azerbaycanlıları seviyorlar, saygı duyuyorlar. İşte Azerbaycan'da da aynı şekilde Türkiye'ye bir abi gözüyle bakıyorlar. Yani doğru, büyük bir devlet gözüyle. Ama Türk bayrağını görünce biraz şaşırdım. Ama sonradan öğrendim ki hani saygı anlamında bizim bayrağımızı da bulunduruyorlar. Hani bir büyük devlet anlamında bize saygı duyuyorlar. Bizim ülkemizde de görüyordum bazen arabalarda olsun, işte evlerde olsun, sokaklarda Azerbaycan bayrağı falan dalgalandırıyordular. Bu güzel bir şey yani. Azerbaycan'a gelip de kendi ülkenin bayrağını görmek çok güzel bir şey. İnsanın hoşuna gidiyor. Kendisini sanki evindeymiş gibi hissediyor. Böyle hani milli duyguların şeyi yapıyor, ortaya çıkıyor. Çok güzel bir şey yani. Çok sağ olun, var olun. Sevimli Perviz, sizden duymak. Öncelikle şehidimize Allah rahmet eylesin diyorum. Sevil teyzemizle biz Şubat ayında tanıştık. Bir belgesel çekimim vardı. Yönetmeni de benle ve Abdülkadir hocamdı. Kendisi burada yok ama selam var. Bizler belgesel film çekimi zamanı tanıştık ve iyi ki de tanıştık. Daha sonra tabi Azerbaycan'la Türkiye ile ilgili bizim Türkiye'de birçok kapsamlı projelerimiz olmuştur. Bunlardan biri de biz tabi çalıştığımız kadarıyla Karabağ belgeselini Türkiye'de Türkiye'li kardeşlerimize, yani onlara tanıtmaya çalıştık elimizden geldiği kadarıyla. Yani bunu başardık sanıyorum ki öyledir. Tabii Rade ablam, Rade teyzeye de öncelikle doğum günü kutlu olsun diyorum. Kendisine çok teşekkür ederim burada doğum günü kutladığı için. Çok güzel bir anı. Hem şehit, bir gazinin de bir şehit evinde doğum günü kutlaması gerçekten müthiş bir şey. Gurur verici bir şeydir. Ben Rade teyzemle hem gurur hem onur duyuyorum. Teşekkür ederim. Sağ olun. Özellikle de ki bunu da artırmalıyam, Rada kendisini ve özünü özellikle şehit ailelerine yani hiçbir zaman ayırmamış. Onları o özünden bilir. Buna göre ki her zaman şehitlerin evlatlarına öz uşağı gibi bakır. Ona göre ki bunda bir vatan bir sevgisi vardı. Buna göre ki hiçbir zaman unutmayak, Gülpere abla ve Rada hanım, bunlar 1. Qarabağ Savaşı'nda gəncliklərini ortaya koymuşlar. Yani o savaş alanına adamışdılar. Bunu heç bir zaman biz yadımsıya bilmərik, bunu da biz dana bilmərik. Buna görə ki, bunların böyük bir ərdəm göstərmişlər. Yani bu her zamanda savaştan sonra da 2. Qarabağ Savaşı'nda da bugün de Rada Abbas itkinlerimizin ve gazilerimizin ve şehit ailelerinin üzerinde durmadan çalışmaktadır. Onlarla görüşür, onların problemlerini ve onların sorunlarını çözür. Gerçekten Rada, doğum günün kutlu olsun ve uğurların bol olsun. Alkışlar gelsin Radya. Çok sağ olun, var olun. Bir daha çok hoş oldu ki benim doğum günümün başlangıcı Zaur'un evinden. Çok hoş. Evin her tarafından Zaur boylanır. Bakır, ne güzel. Mene bakır. Buna göre ki bu erdem size yaraşır ve yakışır. Buna göre ki erdeminiz bol olsun. Buna göre ki erdeminizden dolayıdır. Böyle sevgiyle karşıladığın için bacım çok teşekkür ederim.
Sizler sağ olun. Ne hoş bize ki bir defa senin rüyanı 5 dakika sevindirebildi. Ne hoş. Çok sağ ol. Ama beraber buyur. Kessin. Gel. Gel. Tamam, buyur. Sen bu kızı 6 aylık eledin ya bu kız. Değerli soydaşlarımız gördüğünüz takın Rada Abbas'ın doğum gününü şehit Zaur Alparslan Soytürk'ün evinde kutladık. Bu bir erdeme dönüşsün. Buna göre ki erdem göstermeliyiz. Şehit ailelerine borcluyuz. Buna göre ki onların sevinci bizim sevincimizdir. Onların gözyaşları da bizim gözyaşlarımızdır. Bunu unutmayacağım. Saygılarımı, sevgilerimi sunarım. AnTV muhabiri Elyaz Yekenli. Esen kalın.